Фариз Мехтиев тәкъдим итә. Değerli dinleyicilerimiz, birbirinden güzel ifalar var. Biz onları seslendireceğiz sizler için. Endişe bizi sırada Sahil Lahçınlı olacak. Kurbanov Sahil, Şahinoğlu Aşık Şahin olacak ve diğer aşıklarımız çoktu, vaktimiz çoktu. Endişe bizi dinleyen dinleyicilerimize çeşit alak. Bizi dinleyir. Rusya Federasyonu'ndan Yakup Pirverdiye bizi dinleyir. Daimi dinleyicimiz çok sağ olsun. Ve Rusya Federasyonu'ndan benim güzel dostum, kardeşim Fariz Mehdiyev bizi dinleyir. Bildiğimiz gibi bu internet meselesine, sosyal şebekelere benim aşkları yüklememin bir sebepçileri de Fariz Mehdiyev olup, ona göre o olup ki ben hemen onun hazırcı program buna vasitəsilə o aşılar təmizlənir, kəsilir, montaj edilir. O sayədə mənim həmin o texniki bir sayədə Fariz bəy mənə çox böyük kömək elədi. Bu işdə düzdür, onun vaxtı zamanı mənə qədər olmasa da mənə bu işdə kömək elədi. Çox sağ olsun ki, mən də Fariz bəyin belə də köməkliyi sayəsində gəldim. Bu aşılarımızı internetdə yükləməkdə, yəni o məqsədimə çatdı. Mən çox sağ olun ki, o barədə bir böyük köməklilik elədi. Həmişə ona can sağlıq arzulayırıq. Hal-hazırda Rusiya Federasiyasından bizi dinləyir. O da söz sənətinin aşiqidir. İnşallah yaxınlarda da onun toyu olacaq. İndidən biz Fariz bəyi təbrik edirik. İndi isə biz növbəti bir ifası siləndirək. Daha sonra sizinle beraber olacak.
Değerli dinleyicilerimiz, biz Aşık Sahil Lasan'ın arasında güzel bir maç sertesi seslendirdik.